Bagdasaryan etiraf etdi. Bizdə hər şey dağıldı. Qalib Azərbaycan ordusudur. Ermənistan artıq başa düşdü ki, Azərbaycan ordusuna qalib gələ bilməyəcək. Bu barədə erməni jurnalist Edik Bagdasaryan özünün Facebook hesabında qeyd edib. Bizdə hər şey dağıldı. Artıq geri çəkildiyimizi asanlıqla etiraf edirik deyə o bildirib. Qeyd edək ki, son zamanlar sosial mediada erməni əskərlərinin kütləvi şəkildə müharibədən yayınması və öz postlarını qoyub qaçması barədə məlumatlar yayılıb.